evimizə xoş gəlmisiniz. Tədbirimizi açıq ələn edirik. Novruz bayramı yazın gəlişini simbolizə edən ən qədim xalq bayramı. Zərbüşlü dinindən gəldiyi bir yoldur. Eyni zamanda da qədim ilə təqvimində yeni ilin ilk günüdür. Novruz şimal yarımkəsində astronomik yazın başlanğına gecə-gündüz bərabərliyi gücündə keçirilir. Bir sıra xalqlar diasporasının gəlməsini təbiətin canlanması ilə bağlanmış, bu münasibətlə şənliklər keçirmiş, onun yeni ilə başlanğıcı kimi bayram etmişlər. Qədim zamanlardan başlayaraq Azərbaycan, İran, Əfqanistan, Tacikistan, Özbəkistanda və bir çox şərq ölkələrində baharın yeni ilin gəlişini şənliklərə qarşılayırlar. Martın 21-i İran və Əfqanistanda rəsmi təqvimin ilk günüdür. Novruz bayramının mənşəyə gəlirdir. İslam dini yaxın şərq və Orta Asiya ölkələrində yayıldıqdan sonra Ərəb kuralıqlı ölkələr xalqlarının adət ənənələrinə bu bayramları tərk etməyə başladı. Əsərlər boyu dinin xadimləri, dinləri təriqə nümayəndələri bu bayramı təbiyyə xalimin köklərindən ayırmaya çalışmış, ona dini mövqü bir libas geyindirməyə cəhd göstərmişdir. Hətta bəzi din xadimləri belə bir tərbiyəyə uydurmuşlar ki, Novruz bayramı güya 4. xəlifə Əlinin hakimiyyətə gəldiyi günə əlavə edilir. Tam ki, İmam Əli İyul ayında hakimiyyətə gəlmiş, Novruz isə yazısı bayram edilmiş. İndi isə çıxış edir, 8 desimli şamillərə, Fəyəli, Fatımə və Yahya. Yam yaşıl darar darar, yol saldı eyvanlara, bahardan verdi sonra baharı duyanlara. Yurdumuz yaz nəfəsli, yazı unutmaq olmaz. Qarşıda bahar fəsli, arxada şaxta ayar. Göyərib sinisini, yaşıldığın günəşi. Sevindi bistisinə, salamlayın günəşi. Xatırladır çəməni, gözəl sətir sətirdi. Evimizə səməni, bir əcib yaz gətirdi. Novruz gəlir yurduma, hər tərəf gül çiçəkdir. Az sonra keçər kısa, meydana gələcəkdir. Novruz gəldi, sevindi, kədər bizdən gen qaçdı, şadyanlığa büründük. Şəkər bura paxlava, şorqovalı yeməli, bayramların sultanı ancaq sənə deməli. Qoz fındığın qovurğan ağzı dala gətirir, üzərliyin yovşanın qada bala gətirir. Tongal çatır uşaqlar aslanıqlar üstündən, qorxu yoxdur alovdan, göz çıxarır üstündən. Bənövşə bəndə düşər bir oyundur məzəli, uşaqların sevdiyi yenə gəldi ənzəli. Çərşənbələr ard-arda mənalıdır hər biri, bərəkət simvolsan neçə min ildən bəri. Süfrədə düzüm düzüm, ləbləmi xurma üzüm, qılovda qalıb gözüm, Novruz gəl, ha, Novruz gəl. Sənsən parlayan ulduz, keçər kösa bahar qız, qoyma gəl bizi yalqız, Novruz gəl, ha, Novruz gəl. Könül evi biran var, bəxtindən nigaran var. Aralıqda hicran var, Novruz gəl, ha, Novruz gəl. Göyərtmişəm səməni, gözləyirəm ilk səni. Tez gəl, sevindir məni, Novruz gəl, ha, Novruz gəl. Xoş niyyətin dolaşsın, küsürlər barışsın, bərəkət aşıqlaşsın, Novruz gəl, ha, Novruz gəl. Burada dağlar baş başa, dağ bahçalar tamaşa, əlvida dedik qışa, Novruz gəl, ha, Novruz gəl. Hər il
4 çərşənbə Novruzun günün bərabərləməsindən əvvəl qeyd olunur. Aşıqlar da ab, atəş, xar, badam yarandım deyiblər üçün davələrdən. Yəni, su, ot, torpaq bir yerə bağlıdır insan. Birinci su çərşənbəsi azalır. Yəni, buhara dolu çayların azıcık buz bağlayan yerləri əriyib çaylara tökülür. Torpaq yavaş-yavaş islanmağa başlayır. Qızlar bulaqlardan sərinç, şirin su gətirərdilər, evin ətrafına çiləyərdilər, üzlərinə yuyardılar. İkincisi ot çərşənbəsi adlanır. Ona görə ki, bahara doğru günəş yavaş-yavaş torpağı qızdırır, isindirir. Onu qarşmaq üçün hazırlayır. Ot çərşənbəsində torpaqlar qalayardır. Hər ailə üzvünün adına bir şam qalayardır. Ponçalar düzəldilərdir. Üçüncüsü yer çərşənbəsidir. Yəni, yer artıq azacıq oyanmış durmalı, təzədən çıxmış ya da əsrət günləri təhvildir. Qurcuqlanan ağacları yerlərdir. Dördüncüsü torpaq çərşənbəsidir. Torpağa ana təbiyyət, su ilə islatır, günəş ilə islatır, onu yaratmağa hazırlanır. Ona görə də ilk yaz əkilini xış rəfəkanla məhz torpaq günündə çərşənbəsi günündə başlayardır. Yaşlı qadınlar səməndi, Deyildi, qəzəldi, soğuk düşən xəzəldi, çərşənbələrin ilki yalancıdır, əzəldi. Su axır samanlıqdan, yol kesir qaranlıqdan, çalış, çalış yaxşılıq elə, nə keçər yamanlıqdan. Əzizim bülbüləm mən, bu yatmış sümbüləm mən, çərşənbələr içində üçüncüyə güləm mən. Yaşında merhum olsun dört kıramında.
hazırlanan tədbirə baxaq. Görək bu tədbir sizin xoşunuza gələcəkmi? Thank you.
Holiday. Happy Yom Kippur holiday. Long live our Azerbaijan Democratic Republic.